Oktyabrın 6'sı seher saatlerinden Azerbaycan ordusu düşmene sarsıdıcı zərbələr indirmeye başladı. Ermənistan silahlı qüvvələrinin 63. tank taborunun 3 tankı, o cümleden 41. ve 62. artilleri alaylarının 4 adet BM-21 Grad yaylım ateşli reaktiv sistemi sıradan çıxarıldı. Bağlıca məntəqəsində yerleşen mərkəzi silah sursat ambarı da ordumuz tərəfindən məhv edildi. Ermənistan ordusunun bölmeleri Ağcabədi ve Horadi şehirlerini, Göranboy rayonunu, Cəbrayılın Cocuq Mərcanlı ve Ağdamın Səfərli qəsəbələrini, Büyükbeyli ve Təzəkənd kəndlərini, cəbhəyanı ərazilərdəki diğer yaşayış məntəqələrini ağır silahlardan, raketlerden ve artilleri qurğularından ateşe tuttu. Neticede onlardan mülki infrastruktur obyekti sıradan çıxdı. Əhalinin əmlakına külli miqdarda ziyan dəydi. Həmçinin düşmən Avropanın enerji təhlükəsizliyi sahəsində mühüm yer tutan Bakı-Tiblisi-Ceyhan neft kəmərini hədəfə almaqla kəmərin Yevlax rayon ərazisindən keçən hissəsinə raket zərbələri indirsə də, ordumuzun qətiyyətli tədbirləri nəticəsində bu təxribatın qarşısı alındı. Döyüş meydanında düşmənə sarsıdıcı zərbələr vuran Azərbaycan, İnformasiya savaşında da fəal idi. Prezident İlham Əliyev müharibənin 10-cu günündə Rusiyanın Pervi Kanal televiziyasına müsahibə verdi. O, müsahibəsində Ermənistanın müharibə ilə bağlı yaymağa çalışdığı dezinformasiyaları Rusiya ictimaiyyətinin diqqətinə faktlarla çatdırdı və həqiqətin kimin tərəfində olduğunu bir daha bəyan etdi. Günay Sevinç, Rauf Məmmədov, ASTV Xəbər.